Salam Azərbaycan xalqı. Mən 1-ci qrup Qarabağ əhli Rauf Qəmbərov Gəncə sakini. Mənim iki gözlərim, bir ayağım, bir böyrəyim yoxdur, bir də qolumun işləmə qüvvəsini itirmişəm. Mənim sözüm burada Əli İnsanovadır. Əli İnsanov, sənin bir YouTube-da mənim sözlərimə, çıxışlarımə qulaq astım. Sən nəhəsi düzgünlükdən danışsan, xası mənim pulumu yiyibsən. Milyonlarla mən pulumu yiyibsən. Mən sənin qəbuluna düşüb müalicəyə gedə bilmirəm. Mən bugünkü gündə iki gözlərimi itib şıxlı dünya həsrətəm. Elə düzgünlükdən danışsan, mənim yiyin pulumu qaytar. Dövlət başçısını, dövləti pisliyib, Azərbaycanı bir-birinə qatmaq istəyirsən, nəsə eləmək istəyirsən, sən onu görəməyəsən, hamı düzgünlükdən danışa bilər, amma sən danışamarsan. Niyə? Sən mənim kimi olanların çoxunun pulunu yiyibsən. Əli İnsanov. Evində otur, bu milləti bir-birinə qırdırma. Sən vəzifəyə gəlmək üçün, bu milləti bir-birinə qırdırmaq üçün onu eləyə bilməyəsən. Mənim sözüm Azərbaycan xalqınadır. Öpürəm sizi Azərbaycan xalqı, bağırma basıram. Mənim şıxlı dünyaya baxmağımın 99% Əli İnsanov sənin ucubatından oldu. Sən məni müalicəyə göndərsəydin, mənim gözlərim kör olmaz. Qapıdan qovaq atdırırdın sən. Həmən sən Əli İnsanov.